Bu gün ölkəmizdə çox ciddi və fəal siyasi dialoq gedir. Mən bir məsələni də qeyd etmək istərdim. Bir neçə ay bundan əvvəl mənə məlumat verildi ki, bəzi partiyalar qeydiyyatdan keçməyiblər. Mənim üçün bu sözün düzü yeniliyi idi. Mən bilmirdim, mənə heç kim məlumat verməmişdi ki, belə hallar var. Ona görə mən dərhal göstəriş verdim ki, bu məsələ öz həllini tapmalıdır. Bunu prezident İlham Əliyev 2020-ci ilin yekunlarına həsr olunmuş video formatda keçirdiyi müsahibədə deyib. Dövlət başçısı bildirib ki, indi siyasi partiyaların qeydiyyat məsələsi öz həllini tapar. Hətta bir daha demək istəyirəm ki, müharibədən əvvəl artıq ölkəmizdə yeni bir siyasi iqlim yaranmışdı, müsbət iqlim. Çünki bizim hamımızın, bütün vətənpərvər qüvvələrin bir amalı var idi. Torpaqlarımızın işğaldan azad edilməsi. Biz Azərbaycan iqtidarı buna da nail olduq. Bu gün isə bizim qarşımızda bu qələbəni siyasi yollarla möhkəmləndirmək Erməni faşizminin baş qaldırılmasına yol verməmək, beynəlxalq müstəvidə keçmiş münaqişə elə və indiki reallıqlarla bağlı, o cümlədən dağıdılmış ərazilər haqqında məlumat çatdırmaq vəzifəsə durur. Bizim partiyalarımızın bəziləri beynəlxalq partiya qurumlarına üzüvdülər. Bu məlumat o qurumlar çərçivəsində verilməlidir. Yəni bu gələcək fəaliyyət üçün əsas istiqamət olmalıdır. Əlbəttə ki, ölkə daxilində demokratikləşmə proseslərinə müsbət təsir etmək, partiyalar arası dialoqu möhkəmləndirmək, çatışmazlıqlar haqqında məsələ qaldırmaq və normal sağlam rəqabət aparmaq biz bunu istəyirik. Biz öz niyyətimizi ortaya qoymuşuq və şadam ki, bütün siyasi qüvvələr bu təşəbbüse qoşulubdur.